Salam aleyküm YouTube kanalım izleyiciləri. Bugün sizə 3 sot torpağın içində kubçalı, 4 otaqlı həyət evini təqdim edirəm. Evdə son tamamlanma işləri gedir. Tam hazır olandan sonra tam hazır videosunda çəkib sizlər üçün paylaşacağım. Çox super yerdədir, magistral yolla arası 50-60 metrdir, kubçadır, 3 sotun içindədir. Evin hər iki tərəfində əkin əkmək üçün yer saxlanılıb. Solunda və sağında evin betonu, kəməri, hər bir şey var. Evin arxasına keçmək üçün evin sol tərəfindən yer saxlanılıb. Çox genişdir. Yəni, görürsünüz, buradan da evin arxasına keçmək olur. Burası evin podvalıdır. Padlanla evin bütün otaqlarının altına keçmək olur. Evin ətrafı yaşayış yerləridir. Bura evin koridorudur. Evin aboyları, qapıları hal-hazırda yəni qoyulmayıb. Bura evin birinci yataq otağıdır. Bura evin ikinci yataq otağıdır. Özü də yataq otaqlarında heç biri divara baxmır. Baxın gördünüz, bu evin pəncərəsi divara baxmır. Bu evin də pəncərəsi divara baxmır. Burada evin öz arxa hissəsidir. Evin aboylarını müştəri öz zövqünə görə də seçə bilər. Həmçinin qapıları da. Qapılarla aboyları müştəri özü seçə bilər. Burada evin zalıdır. Evin yaşayış hissəsi sahəsi 120 kvadratdır. Burada evin mətbəxidir. Evin mətbəxi də çox genişdir. Ətraf dediyim kimi yaşayışdır. Magistral yolla da arası 50-60 metrdir. Ev haqqında bir də məlumat verim. Ev 4 otaqdır, 3 otaq içindədir, kubçalıdır. Yerdən kürsülüdür, qoşadaşla tikilib. Qiyməti 75 min manatdır. Real alıcı olsa qiymətdə endirim olunacaq.